Bakı Şəhər Təhsil İdarəsinin təşəbbüsü ilə 20 nömrəli məktəb liseydə Novruz bayramına həsr olunmuş təntənəli tədbir təşkil olunub. Tədbirin təşkilində əsas məqsəd xalqımızın milli adət-ənənələrini gənc nəsillə daha yaxından tanıtmaq və təbliğ etməkdir. Tədbirdə eyni zamanda paytaxt məktəblərinin əl işlərini ibarət sərgi də nümayiş etdirilir. Bayramına bu qədər gözəl sərişdəli işlər təhvil verib bitirmişik. Xonçalardır, sonra çantalardır, xurcunlardır, saxsı qablardır. Bunlar bizim əl işlərimizdir. Məsələn, burada bizim İKT üzrə təhsil alıram. Burada salfetka qablar var, samovarlar var. Bunlar hamısını öz əl işlərimizdir. Sonra burada telefon üçün qablarımız var, şamdanlar var. Və son olaraq hamını bayramını təbrik edirəm. Məktəbimizin aşpaz qrupunu təmsil edirik hal-hazırda. Burada gördüyünüz kimi cürbəcə sandviçlər və ya klub sandviçləri var. Sonra şokolomuz var əsas olaraq və iki cür brinçik növümüz var. Novruz bayramı ilə əlaqədar olaraq biz artıq bilirsiniz ki, silsilə tədbirlər keçirilir. Bahar çələngi adı altında, Novruz çələngi altında bütün məktəblərdə demək olar ki, gözəl tədbirlər təşkil olunub. Bugün də 20 nömrəli məktəbdə həm belə deyək, uşaq gənclər inkişaf mərkəzlərinin dərnək rəhbərləri, həm də dərnək üzvlərinin birgə fəaliyyəti ilə təşkil olunmuş konsertdir. Eyni zamanda bütün məktəblərin yarmarkası, xüsusilə peşə təhsili, peşə təmayüllü siniflərin sərgisi, öz əl işlərindən ibarət olan sərgisi verilmişdi. Və biz çox sevinirik elimizin, obamızın ən gözəl bayramı olan Novruz bayramını adət-ənənələrinin uşaqlarda formalaşması, onların ötürülməsi baxımından bu tədbirlərin düşünürük ki, çox böyük əhəmiyyəti var.